Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Edar İsmailovun sədrliyi ilə Azərbaycan İslam Partiyasının lideri Mövsüm Səmədov və daha 6 nəfərin işi üzrə məhkəmə prosesi davam edib. Hakim Edar İsmailov bildirib ki, ötən məhkəmədə ittiham olunan şəxslər öz hüquqlarını müdafiə edən vəkillərdən imtina etdiklərinə və keçən müddət ərzində onlar tərəfindən hər hansı digər vəkilin məhkəməyə müraciət etmədiyinə görə, məhkəmə ittiham olunan şəxslərə dövlət hesabına vəkil təyin edib. Lakin ittiham olunan şəxslər təyin olunmuş vəkillərdən imtina ediblər. Buna səbəb kimi məhkəmənin ədalətsiz və siyasi sifarişli olduğunu əsas gətiriblər. Təqsirləndirilən Rufullah Axundzadə bizim hüquqlarımızın tapdanması Azərbaycanın imicinə zərərdir deyə etirazını bildirib. Bizim vəkillərlə heç bir problemimiz yoxdur. Sadəcə olaraq məhkəmənin ədalətsiz keçməsinə etiraz olaraq vəkillərdən və məhkəməyə gəlməkdən imtina etmişik. İslam Partiyasının sədri vəkillərlə bağlı mövqeyini belə izah edib. Mövsüm Səmədov vəkilsiz məhkəmənin keçməyəcəyi təqdirdə əvvəlki vəkili ilə yenidən müqavilə bağlamaq istədiyini bildirib. Hakim bunun mümkün olmadığını, qanunvericiliyə görə yol verilməz olduğunu deyib. Cinayət Prosessual Məcəlləsinin 92.13-cü bəndini əsas gətirərək, bu barədə məhkəmədə onlara məlumat verdiyini xatırladıb. Təqsirləndirilənlər isə bu barədə xəbərsiz olduğunu bildiriblər. Eldar İsmailov təqsirləndirilənləri qəsdən prosesi uzatmaqda və məhkəməyə şərt qoymaqda suçluyub. Bununla belə, hakim təqsirləndirilənlərə məhkəmədə hüquqlarını müdafiəni səmərəli qurmaq üçün vaxt verdiyini və buna görə prosesi sentyabrın 12-sinədək təxirə saldığını deyib. Qeyd edək ki, İslamçılar Cinayət Məcəlləsinin 28.214.2.1-ci qabaqcadan 51 olan bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik, cinayətkar təşkilat tərəfindən cinayətə hazırlıq, 28.214.2.3-cü odlu silahdan və silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə cinayətə hazırlıq, 228.3-cü qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, yivsiz odlu silah və həmin silah üçün döyüş sursatı istisna olmaqla patlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, satma, saxlama, daşma və ya gəzdirmə 278-ci hakimiyyəti zorla ələ keçirmə maddələri ilə ittiham olunurlar.